Bütün yüksekliklerden ucadan dayanan bir zirve var, şehitlik zirvesi. Torpaqlarımızın korunması, vətənimizin müdafiəsi uğrunda canından, qanından keçerek şehitlik zirvesine ucalmak ise en büyük şeref ve gururdur. Azərbaycan bütövlüyü uğrunda torpaqlarımızın korunmasında canlarından keçmiş şehitlerimizin ömür yolunun gənclərimizə örnəkdir. Her bir Azərbaycan vətəndaşı öz milli qəhrəmanlarını tanımalı ve onların həyat yolundan çox şeyler öğrenmelidir. Düşmən təxribatı nəticəsində şəhid olan əskərimizdən biri də Məmmədov Elşad Dönməzoğludur. Məmmədov Elşad Dönməzoğlu 1996-cı ildə Tovuz rayonunun Ağdam kəndində anadan olub. Elşadın atası Dönməz Məmmədov onu əlləri qabar bağlayana qədər halal zəhmətimlə böyüdür. Elşad Məmmədov mərd bir igid idi. Elşad Məmmədov hərbi xidməti başa vurduqdan sonra ordu sıralarını katılmağı qərarına gəlir. Ailəsi buna razı olmasa da Elşad fikrindən daşınmayaraq çox önəmli postlarından birində xidmət etməyə başlayır. Körpəlikdən ateş səsi, mənfur düşmənlə üzbəüz dayanmaq adi hal gəlmişdi Elşad üçün. Bunun üçün də Elşadın ürəyi vətən üçün döyünürdü. Elşad Məmmədovun vuruşduğu və şəhid olduğu post ailə hər gün onunla qarşı qarşıya dayanır. Elşad Məmmədovun anası Nuriyə Məmmədova deyir ki, varım yoxum bircə oğlum var idi, onu da vətən yolunda sinəsini qabağa verdi. İndi şəhiddən qalan yadigar iki evladı var. Elşad Məmmədov nizamlı hərbiçi olduğu kimi nümunəvi şagird də olub. Müəllimlər və sinif yoldaşları belə deyir. Bugün Tovuz rayonunun Ağdam kəndində hər kəs Elşadla qürur duyur. Azərbaycan əraziləri işğaldan azad olunması zamanı döyüş tapşırığını və xidmət vəzifəsini yerinə yetirən zaman fərqləndiyinə görə Azərbaycan Prezidenti İlham Əliyev 30-12 ay 2020-ci il tarixi sərəncamına əsasən Elşad Məmmədov ölümündən sonra hərbi xidmətlərinə görə medaliyə tərtib etmişdi. Ruhun şad olsun, iyi dəskər.